Bu günlərdə hər birimizin üzərinə kifayət qədər ciddi və böyük məsuliyyətlər düşür. Müharibə şəraitində yaşayan bir ölkəyə ön cəbhədə mübarizə davam etməkdədir. Arxa cəbhədə də hər birimiz birliyimizi nümayiş etdiririk və bir düşmənlə də mübarizə aparırıq. Bu koronavirusu unutmuruq. Bütün qaydalara riayət etməliyik. Bütün qaydalara riayət etməliyik ki, virusa yoluxanların sayı az olsun. İmkan verməməliyik ki, virus bizə qalib gəlsin. Bu gün də elə bu barədə danışacağıq. Bununla bağlı bizim də görüntülərimiz var, video çarxlarımız var. Birlikdə izləyirik. COVID-19 necə yayılır və özünüzü ondan necə qorumalısınız? COVID-19 insanlarda ilk dəfə rast gələn yeni koronavirusun yaratdığı yoluxucu xəstəlikdir. Bu xəstəliyə əsasən virusa yoluxmuş şəxs danışarkən, öskürərkən və ya askırarkən yaranan damcılar vasitəsilə insandan insana keçir. Bu damcılar yaxınlıqdakı insanların ağzına və ya burnuna düşə bilər. Bu damcılar çox ağır olduqları üçün havada uzağa uça bilmirlər. Onlar yalnız 1 metrəyə yaxın məsafəni qət edə bilir və tez bir zamanda səthə düşürlər. Bu da virusun məhz yaxın təmasda olan insandan insana yayılmasının əsas səbəbidir. Əllərimizlə virusa bulaşa biləcək bir çox səthlərə toxunuruq. Buna görə də çalışıb gözlərinizə, burnunuza və ağzınıza toxunmayın. Çünki bulaşmış əllər virusu səthdən sizə ötürə bilər. Öskürərkən və ya askırarkən ağız və burnunuzu dirsəyin büküyü ilə bağlayın və ya bir dəfəlik dəsmaldan istifadə edin. Bir dəfəlik dəsmaldan istifadə edən kimi dərhal onu qapalı zibil qabına atın. Yeni koronavirusun yayılmasının qarşısını almağın ən effektiv yolu əllərin tez-tez spirt əsaslı məhlul ilə təmizlənməsi və ya sabun və su ilə yuyulmasıdır. Virus əlinizə bulaşıbsa, bu yolla ondan azad ola bilərsiniz. Sağlam olun və COVID-19-un yayılmasının qarşısını alın. Koronavirusdan danışırıq və bu mövzuda təbii ki, bizə bu sahəni bilən kifayət qədər peşəkar şəxs lazımdır. Elə həmin qonaq bizlə bərabərdir qonağımız Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin həkim metodisti Bilurə Yusifovadır. Müzakirəmizi onunla birlikdə davam edirik. Salamlayırıq sizi, xoş gördük. Salam. Koronavirusdan danışırıq. Bəzən insanlarda belə bir fikir yaranır ki, karantin qaydaları yumuşalıbsa, demək virus yavaş-yavaş yoxa çıxır. Amma əslində virus bizləndir, bizlə bərabər yaşayır, həyatımızın ayrılmaz bir parçasıdır hələ ki. İstərdim ki, ümumi məlumat verək ki, bu virus həqiqətən də davam edir və insanlar bütün qaydalara riayət etsinlər. Siz çox düzgün qeyd etdiniz ki, yadınızdadır, yay aylarında artıq yüzə düşmüşdü yoluxma sayı və insanlar... Hətta iki rəqəmliyə də düşdü. Hətta iki rəqəmli. İnsanlarda elə bir düşüncə yaranıb ki, güya ki, virus artıq Azərbaycanı tərk edib və buna görə, necə deyim, artıq... Arxayınlıq yaranıb. Arxayın yanaşıblar. O demək deyir ki, demək, yoluxması azalıbsa, bizi virus tərk edib. Yox, hələ virus var, virus bizimlədir və buna görə biz... Bütün o qaydalara riayət etməliyik. Bütün bu profilaktik tədbirlərə riayət etməliyik. Bəs vəziyyət necə, nəzarət altındadırmı? Nəyə görə? Çünki açıqlamaların birində vurgulanmışdı ki, əgər tutaq ki, 1000 nəfər 1000-dən daha artığını yoluxdurur. Amma biz hələ ki, 1000 ətrafında görürüksə eyni yaxın rəqəmləri, bu deməkdir ki, vəziyyət hələ ki, nəzarət altındadır. Vəziyyət nəzarət altındadır, amma yenə mən qeyd etmək istəyirəm ki, insanlar xüsusilə indi müharibə dönümündə daha artıq məsuliyyət dərk etsinlər. Çünki indi məsuliyyət 1-10 qat artıb. Nəyə görə? Biz ki, müharibə vəziyyətindədir, səhiyyə işçiləri iki cəbhədə çalışırlar, bir tərəfdən gözə görünməyən virusla mübarizə aparırlar, digər tərəfdən yaralı əskərlərimizə lazımı tibbi xidmət göstərirlər. Ona görə mən buradan bütün vətəndaşlara müraciət edirəm ki, yəni, lazım olan profilaktik tədbirlərə riayət etsinlər. Təbii, maska taxması, əllərin gigiyenasına riayət etməsi, məsafə saxlamaq. İlk əlamət, yəni nə? Deməli, əsas 3 əlamətdir bu hərarətdir. Hərarət, yəni 37-dən yüksək 38.5-ə qədər yəni, qalxması, sonra öskürəkdir, tənəffüsün çətinləşməsi. Bu zaman mütləq xəstələr sahə həkimlərinə müraciət etsinlər. Qeyd etmək istəyirəm Səhiyyə Nazirliyin nəzərində məhz xəstələri evdə müalicə etmək məqsədi ilə işçi qrupu yaranıb. Həmin işçi qrupu tərəfindən demək, ikinci tibbi yardım göstərmək üçün demək, tibbi müəssisələrdə
39 məntəqə yaradılıb. O cümlədən 814 çağırış mərkəzi yaradılıb. Əgər deməli xəstə həmin əlamətləri özündə müşahidə edirsə, ya 814 çağırış mərkəzinə zəng vurub bütün bu əlamətlər haqqında məlumat versin, ya da yaşadığı ərazidə sahə həkimə müraciət etsin. Və bəzən bu müraciətləri etməyənlər də olur. Niyə? Çünki ehtiyat edir ki, kimsə bilsə məndə koronavirus var, məndən uzaq gəzəcəklər, sanki təhlükəli bir xəstəliyə yoluxacaq və bundan sonra hamı ondan ünsiyyətini kəsəcək. Təbii ki, bu müvəqqəti bir prosesdir, müəyyən müddətə əhatə edəcək insanlardan kənarlaşacaq. Amma gəlin sizin də vasitənizdə bu açıqlamanı eşidək ki, bu sadəcə virusdur, digər qriplər kimi yoluxur, bundan azad olmaq da mümkündür. Bilirik kimi koronavirus infeksiyası, kəskin respirator virus infeksiyası. Yəni qrip kimi bir infeksiyadır, sadəcə bu infeksiya daha çox ağırlaşma verən bir infeksiya, qripdən fərqli olaraq. Nəzərə alın ki, bu yeni infeksiyadır və hələ bu infeksiya öyrənilir, yəni hansı fəsadlara gətirib çıxara bilər. Amma buna görə insanlar çəkinməsin, bu bir böyük problem deyil və buna görə utanmaq lazım deyil. Və xüsusi səhiyyə xidmət işçilər tərəfindən birbaşa işçilər gedir həmin xəstənin evinə yaxma götürürlər. Təbii bu həkimlər fərdi mülahizə geyimlərində özünü, öz təhlükəsizliyini təmin etmək üçün həmin geyimlərdə birbaşa xəstənin evinə gedib, həm xəstənin özündən, həm ailə üzvlərinə yaxmanı götürürlər. Əgər test müsbət çıxsa, bu zaman müalicə həmin sahə həkimlər tərəfindən müalicə təyin olunur və qeyd etmək istəyirəm ki, dövlət tərəfindən bu xəstələrə pulsuz dərman preparatları verilir kompleks şəklində. Bu hansı dərman preparatlardır? Vitamin C, vitamin D, maqneziyum, selenium, sink və paracetamol. Deməli, vitamin və bayaq maqneziyum, selenium, sink bu vitamin mineral kompleks, hansı ki bədən müqavimətini artırır. Paracetamol isə hərarət sağlayıcı preparatdır. Əgər xəstələr vaxtında həkimə müraciət etsələr və bu müalicəni alsalar, artıq deməli fəsadların qarşısını almış olacağıq. Və qeyd etmək istəyirəm ki, bu vaxta qədər 4000-dən qədər xəstələr oktyabr ayında məsələn 4000-ə qədər xəstələr müraciət edib və bu 4000 müraciət edən xəstələrin 90% sağalıb. Yalnız 10% xəstələrdə ağırlaşmalar baş verib. Yəni, təbii, demək istəyirəm ki, bu müalicə kursu 15-20 gün ərzində aparılır və sahə həkim tərəfindən hər gün zəng vurub bu xəstələrin nəzarət olunur. Təbii, əgər xəstədə ağırlaşma, bu 2 həftə ərzində ağırlaşma baş verərsə, bu zaman təcili tibbi yardım xəstəni qospitalizasiya, yəni stasionara yerləşdirilir. Və bir sual da var ki, çoxu düşünür ki, artıq bir il olacaq ki, bu koronavirusla dünya mübarizə aparır. Bəs niyə vaksin hələ də tapılmayıb, niyə vaksin yoxdur, nə vaxt biz azad olacaq bu virusdan? Çünki texnologiyalar inkişaf edib, hamı bilir ki, dünya çox inkişaf etmiş bir mərhələdədir. Amma əslində bunun tibbi açıqlaması da var. Biz də bilirik və istərdik ki, sizin vasitənizlə bunu çatdıraq ki, vaksin tapılması asan prosesdir. Bir vaksini ərsiyə gətirmək üçün ən azı bir il yarım lazımdır. Yəni, bilirsiniz ki, bu infeksiya nə vaxt baş verir? Keçən ilin dekabrın 29-u, hələ bir il tamam deyil. Yəni, müəyyən vaxt lazımdır. Bu vaxt ərzində araşdırmalar, təcrübələr aparılır ki, tam dəqiq bu vaksinin ərsiyə gətirmək üçün. Qeyd etmək istəyirəm, indi hal-hazırda qrip əleyhinə peyvənd aksiyası keçirilir Səhiyyə Nazirliyi tərəfindən. Deməli, risk qrupdan olan şəxslərə ödənişsiz, pulsuz bu vaksinlar vurulur. Yaşadığı deməli ünvanın sahə poliklinikasında. Qaydalar çox sadədir, gigiyenik vasitələrə riayət edirik və virusdan özümüzü qorumuş olacaq. Sizə də təşəkkürümüzü bildiririk. Çox sağ olun ki, dəyərli məlumatları bizlə də bölüşdünüz. Sağ olun. Ermənilər mülki əhalimizə qarşı terror aktları törədirlər. Təbii ki, dövlət tərəfindən bu istiqamətdə lazımı tədbirlər görülür və görüləcəkdə. Bəs biz vətəndaş olaraq nə etməliyik? Məhz belə bir sualla şəhər sakinlərinə müraciət etdik. Həmin sorğunu birlikdə izləyirik. Həmin
diqqətləri və erməni fake newslarını bir çox dillərə tərcümə edərək, o dillərdə posterlər hazır edərək paylaşırıq və yayımlayırıq. Biz həmin o erməni terrorunu dünya ictimaiyyətinə çatdırmaq üçün, beynəlxalq təşkilatlara çatdırmaq üçün Twitter'dan, Facebook'dan, Instagram'dan ve diğer bu kimi sosyal şebekelerde təbliğat, təşviqat kampaniyalarına start vermişdik. Beynəlxalq dillerde bir neçə xarici dildən onların tərcüməsini biz etmişdik. Bunu dünya ictimaiyyət birliklerinin səhifələrinə göndermişdik, öz səhifələrimizdə paylaşmışdık. Düşünürəm ki, bütün dünya da bunu qınamalı. Ermənistanın dövlətinə də, onların silahlı qüvvələrinə də öz yerini necə ki bizim ordumuz göstərir. Bütün dünyada onlara öz yerini göstərməlidir ki, bu cür addımlar səhvdir, bunları etmək olmaz, bu dünya insanlığına ziddir. Bizler ermənilərin hal-hazırda Gəncəyə, Tərtərə, Bərdəyə, törətdikləri hamısını biz bütün dünyaya çatdırmalıyıq. Hər dildə, təkcə Azərbaycan dilində yox, Rus dilli, İngilis dilli, Fars dilli uşaqlar mətnlər hazırlayırıq. Biz yəni təbliğat işlərlə məşğuluq ki, bunu bütün dünyaya çatdıraq. Beynəlxalq arenada informasiya müharibəsinə qoşulmalıyıq, rəsmi məlumatların PR-ını aparmalıyıq və Qarabağa dair olan real məlumatları xarici auditoriyaya lazımi səviyyədə çatdırmalıyıq. Adətən mən özüm video çərxi hazırlayaraq paylaşıram, daha çox məlumatlandırmaq üçün şəkillərdən, yəni öz sözlərinə istifadə edərək video çərxlər hazırlayıb paylaşıram. Xarici ölkələrin siyasətçilərinə, politoloqlarına və dövlət xadimlərinə hal-hazırda terror aktını əks etdirən məktublar və Qarabağdakı ermənilərin işğalçılıq siyasətini əks etdirən məktublar göndəririk. Mən özüm də Gəncə şəhərindənəm və bu hadisələr zamanı mən Gəncədə olmuşam. Həmin bu hadisələrin canlı şahidlərini biliyəm. Onu da vurğulamaq istərdim ki, mən bu hadisələr nəticəsində yaxın qohumumu da itirmişəm. Mən plakatlardan istifadə edərək bildirirdim ki, mənim evim Ermənistan raket atəşi nəticəsində dağılıbdır. Dünya ictimaiyyəti buna qarşı susmamalıdır. Dünya bu hadisəyə biganə yanaşmamalıdır. Vətənpərvər İFA təqdim edirik hazırda sizə dostlar və bu İFA-nı bizə gənc ifaçı İslam Əlizadə təqdim edəcək. Xoş gəlmişsiniz, buyurun. İslam, salamlayırıq sizi, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkürümü bildirirəm. Mən də salamlayıram sizləri və televiziya tamaşaçılarını. Təşəkkür edirik, çox sağ olun. Vətənpərvərlik qanımızdadır, canımızdadır və yaradıcı insanların yaradıcılığında da öz əksini tapmaqdadır. Vətənpərvər İFA bizə təqdim edəcək. Siz istərdim ki, o haqda bizə məlumat verəsiniz. Elə mən də, necə deyirlər, bu vətənimizin uğrunda gedən döyüşlər hal-hazırda mənə o ruhu verdi ki, mən gözəl bir vətənpərvər mahnı yazım. Sözləri də musiqisi də mənə məxsusdur. Vətən üçün dadır. Cəngi tiplidir. Şur muğam üzərindədir. Şurladın əsaslanır və içərisində bizim dahi sənətkarımız Məhəmməd Hüseyin Şəhriyarın qəzəlindən bir parça ifa etmişəm və Mithat Kuntay, böyük türk şairi olan Mithat Kuntay'ın sözlərindən də istifadə etmişəm. Muğam kimi, qəzəl kimi bunlardan istifadə etmişəm. Qalan isə özümə məxsusdur. İslam, yəni ki, dayanmayacaqsınız, elə bu minvanla da davam edəcəksiniz. Təbii ki, bundan sonra da yeni əsərim var, yeni bəstəm var, elə sözləri də musiqisi də mənə məxsus olacaq inşallah. Vətənimizə aiddir, əskərlərimizi hərbə, çağırışa, cəngə səsləyir. Və inşallah ki, qələbə bizimlədir. Biz də inanırıq və qələbə çox yaxındadır. Sizə də təşəkkürümüzü bildiririk. Çox sağ olun. İfanızı dinləyək. Bayraqları bayraq edən üstündəki qandır. Torpaq əgər uğrunda ölən varsa vətəndir. Polat, Ömər, Mübariz, Elnur, Hikmət və Mayıs. Polat, Ömər, Mübariz, Elnur, Hikmət və Mayıs. Sərkərdəmiz, ilhamımız, can verərik vətən üçün. Sərkərdəmiz, ilhamımız, can verərik vətən üçün. Hər şey vətən üçün, hər şey vətən üçün. Hər birimiz bir əskərik, can verərik vətən üçün. Biz Türk oldu, Türk iliyiz, can
vermeyecekti bu torpaqları. Şimdi senden soruşan, geldik götürdük. Vessalam. Ve götüreceğiz. Ne kadar lazım? General polkovnik mayor, kaptan baş leytnant leytman. General polkovnik mayor, kaptan baş leytnant leytman. Gizir çavuş biz askeriz, can veririz vatan için. Gizir çavuş biz askeriz, can veririz vatan için. Her şey vatan için, her şey vatan için. Her birimiz bir askeri, can veririz vatan için. Biz Türk oğlu Türkeli, can veririz vatan için. Askeri can veririz vatan için. Biz Türk oğlu Türkeli, can veririz vatan için. Her şey vatan için, her şey vatan için. Her birimiz bir askeri, can veririz vatan için. Biz Türk oğlu Türkeli, can veririz vatan için. Her şey vatan için. Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyi, eləcə də Daxili İşlər Nazirliyinin daxili qoşunlarının birgə həyata keçirdikləri Vətən Sağ Olsun layihəsi çərçivəsində biz də sizə Magda Vətənin Müdafiəsinə Hazır Ol rubrikasını təqdim edəcəyik. Birlikdə izləyirik. Cənab çağırışçılar, bugünkü məşğələmiz xüsusi dağçılıq və alpinist hazırlığıdır. Bu məşğələdə mənə kömək edəcək Çavuş Tapdıqzadə. Azadda durun. Oldu. Gördüyünüz xüsusi alpinist ipi 50 metr uzunluğundadır. 2 tona qədər yük saxlama qabiliyyəti var. Gördüyünüz o ağ rəngdəki iplər sizə təlim üçün, məşğələ üçün veriləcək indi. Ondan siz öyrənəcəksiniz düyünlərin atılması, bağların bağlanması. Çavuş Tapdıqzadə, indi şəxsiyyətimizə o iplərlə xüsusi oturacağın düzəldilməsini göstərin. Oldu. İki ayağın arasından keçirilənir, arxadan gəldiyi yenə. Oturub tam onun sizi sıxmadığının əmin olmağınız üçün yoxluyuruq ipi. Gördünüz bu karabin, üzü sənə olacaq istiqamətdə, bu açılan istiqamət sənə olacaq istiqamətdə keçirib, fırlanır, bu şəkildə durur. Və qoruyucusu bağlanır. Bu vasitə ilə ip düşəcəyin istiqamətdə bərkidilir, bərk bir yerə. Onu da bağlanma üsulunu göstərəcəm sizə. Digər ip isə sizin əlinizdə olur. Əlinizdə təbii ki, qoruyucu əlcək olmağı şərtidir. Yaralı ola bilər kimsə. Yaralını sarsmamaq üçün və yaxud da hansısa bir travma almasın deyə o daşıyıcı xərəyə qoyulur. Xərək iplərlə bağlanılır və yalnız və yalnızca 8-lik karabinin vasitəsilə aşağı indirilir. Səbəb nədir? Bunun düşmə sürəti daha stabildir. Qatısma düyünü deyilir. Necə bir şeydir bu? Əlinizi bu şəkildə tutursunuz. Gördüyünüz kimi. Kəndirin, əgər neçə dənə düyün vurarsa, hər bir əlinizdən ipin çevrilməsi
düğünün sahnesini gösterdi. Her hansa bir cinayetkar tutulubsa üstünüzde kandal olmadığında... Her kol bağlama vasitası yoxdursa eğer, ipinle indi göstereceğim. İpten o kandalı necə? Əvəzləmək olar. İndi isə sizə xüsusi oturacağın geyinilməsini və istifadə olunma qaydasını göstərəcək. Götürün qanab çalış. Ləvazimat istifadə üçün hazırdır. Karabin koruyucusu bağlanılır her bir halda. Zəhmət olmasa əlcək. Koruyucu əlcək mütləq əldə olmalıdır, hər iki əldə olmalıdır. Geyinir. Savuş tapdıq zaten işe hazırdır. Rəhbər şəxs məruzu elədin, sağ əli açırsa. Gördünüz? Açıq saxlayıram. Bəli dostlar, həqiqətən də bu görüntülər möhtəşəmdir. Elə sosial şəbəkələrdə də bu görüntülərlə bağlı kifayət qədər postlar hazırlanıb, qürur duyuruq. Ön cəhbədə də, arxa cəhbədə də əhval-ruhiyyə yüksəkdir. Elə bu minvalla da davam edirik, daim möhkəm və güclü oluruq. Hələlik dostlar.